Dostlar salam. Bu gün istərdim sizə biraz geniş diş daşları və onların yaranma səbəbləri və təmizlənməsi ilə baş verir. Buaqda biraz ətraflı danışaq. Demək, diş daşları ağız boşluğunda, ağız boşluğunun gigiyenası ilə bağlı, diş həttinin sağlamlığı ilə bağlı, nəfəsimizin tərarləti ilə bağlı, dişlərimizin ümumi görünüşü ilə bağlı əsas aspektlərdən biridir. Diş daşı olmayan insan yoxdur. Çünki bu bir fizioloji, bir biologiya, bir prosesdir ağız boşluğunda qidalanma zamanı, qidaların tərkibi, ağız suyunun tərkibi, bunların qarışımı ilə yaranan ər daha sonra bir müddət sonra daşa çevrilir. Bu təmizlənməsə, müntəzəm olaraq təmizlənməsə, daha sonra daha ciddi problemlərə gətirib çıxara bilər. Hansı ki, ağız qoxusu verə bilər, damaqlarda qanamağa, şişkinliyə, hipertrofiyaya gətirib çıxara bilər ki, bu da öz növbəsində klassifikasiya olmur diş ətlərinin xəstəliyinə. Bunun daha da irəli getməsi var. Dişəti iltabi xəstəlikləri, diş əti və onu əhatə edən çənə şümeyinin atrofiyası, əriməsi, dişlərin uzanması, laxlaması və itirilməsinə qədər apara biləcək ən başınıza səbəblərdən biridir. Diş daşları ilk öncə ilkin mərhələdə diş ərf adlandırdığımız dişlər üzərində bir kütlələrinin əmələ gəlməsi bu yaranır 3-7 gün ərzində dişləri fırçalamasaq, təmizləməsək dişlər üzərindəki qidaları 3-5 gün müddətində diş ərpi yaranır. O diş ərpi 3-cü həftədən sonra artıq tərkibinə yediğimiz qidalar və ağ suyun tərkibindəki mineral çökmütlərini özünə cəlb edərək daşlaşma, kristallaşma prosesi gedir və daha 1 ay sonrası müddətdə isə sərt bir kütlə halına gəlir və əgər zamanında təmizlənməsə, özünə daha da daş kütləsi, diş daşı kütləsi çöküntüləri yığaraq diş həti altına, diş həti ciblərinə dolaraq orada çox böyük bir koloniyalaşır və təbii ki öz tərkibində mineral və proteinlərin olması səbəbiylə çox böyük kütlədə bakteriya dediyimiz damaq xəstəliklərini ortaya gətirən bakteriya kütlələrini özündə toplayaraq, koloniyalaşaraq bakteriyalar orada həm yeyir, həm də belə deyək özlərindən toksiki maddələr ifraz edirlər. Bu da bizim diş ətlərimizi təbii çöz növbəsində xəstələndirir və bu da bizim ağzımızdan heç də xoşa gəlməyəcək bir qoxuya səbəb olur. Bizim diş daşlarımız ən çox bizim ə, ağız boşluğunda yerləşən hansı dişlər lokasiyasına görə hansı dişlərin ətrafında daha çox formalaşa bilər? O bizim aşağı çənəmizin ön dişlərinin arxa tərəfində, ön dişlərimizin arxa tərəfi, yəni dil tərəfində Fırçaladığımız zaman oranı təmizləmə vərdişimiz yoxdursa, bizim ilk növbədə diş daşlarımız özünü orada pürozə verir və orada toplaşır. Daha sonra, məsələn, hansı pasiyentlərdə bəzən lokasiyasına görə hissəli, yəni dişlərin sağ və ya sol hissəsinə aid olan daşlaşma prosesi olur ki, bu da həmin nahiyədə ya ağrıyan dişimiz var və ya itirdiyimiz hər hansı bir diş var. Biz orada qidanı çox uzun zamanda çeynəmirik. Qida əzmədiyimiz tərəfdə, çeynəyə bilmədiyimiz hər hansı bir səbəbdən mexaniki, bioloji sürtünmə getmədiyi üçün qida əzmədiyimiz görək, orada təbii sürtünmə getmədiyinə görə daha tez bir zamanda diş ərpi və diş daşı yaranır. Həmin nahiyədə daha sonra dişlərimizi fırçaladığımız zaman damaqda qanama və ağızda müəyyən dadın və qoxunun gəlməsini hiss edə bilərik. Bunun çündə dişləri fırçaladığımız zaman mütləq ağız boşluğunda bütün dişlərə təmas etmək və bütün dişlərin hər bir hissəsinə, dil tərəfinə, yanaq hissəsinə, çeynəmə səthinə mütləq fırça ilə təmas etmək lazımdır. Diş daşlarını necə təmizləmək olar ev şəraitində? Təbii ki, bilköncə yaxşı bir söz var, deyir ki, bir problemi həll etməkdən daha çox onun qarşısını önləmək, yəni o problemin ortaya gəlməsini önləmək daha faydalıdır. Nəhəncə o problem ortaya çıxdıqdan sonra onu həll, et, həll etmək, diş daşlarını ilk öncə yaranmaması, müntəzəm olaraq axşam yuxudan qabaq dişlərimizi fırçalamaq, səhər qidalandıqdan sonra fırçalamaqdır. Amma burada şərt nədir? Mən fırçalayıram, tamam fırçalayırsan. Amma düzgün fırçalayırsanmı? Bu artıq başqa bir səviyyə diş fırçalamaqdır. Əgər biz dişlərimizi fırçalamağa diqqət eləyiriksə və dişlərin hər hissəsinə toxunuruq, təmas ediriksə, bu ideal ağız boşluğunun gigiyenası və təmizliyidir əmələ gətirir. Onun əksi isə tam tərs, yəni diş daşlarının əmələ gəlməsi və daha sonra növbəsində bayaqsa da aldığımız xəstəliklər və pul problemləri ortaya gətirir. Diş daşlarını ev şəraitində təmizləyə biləcəyimiz, əgər yaranıbsa, diş daşlarını ev şəraitində təmizləyə biləcəyimiz elə bir üsul yoxdur. Çünki biz onu sərtləşib dişin üzərindən hər hansı bir mexaniki üsulla, alət vasitəsi ilə xüsusi avadanlıqlarla təmizləməli oluruq. Bizim higienistlərimiz, bizim diş eti xəstəlikləri ilə və ağız gigiyenasını professional gigiyenanın məşğul olan həkim təyinatı üzrə olan həkimlərimiz ancaq klinik şəraitdə diş daşlarını təmizləmək mümkündür. Ev şəraitində sadəcə onları yumşalda bilərsiz, əgər ilkin mərhələdədirsə. Bunu da tərkibində məişətdə istifadə etdiyimiz sodium bikarbonat tozunu qarışdıraraq ağız yaxalamaq və ya pastaların tərkibinə müəyyən qədər sodium bikarbonat tozundan, yəni çay çay sodasını əlavə edərək dişlərimizi fırçalayaraq zamanla onları yumşalda bilərik. Yox, əgər onlar daha irəli mərhələyə keçiblərsə, daha da e, kristallaşıblarsa, bunları təbii ki, ev şəraitində təmizləməyiniz mümkün olmayacaq. Diş daşları ilə bağlı əhali arasında bəzi miflər var. Onlardan bir neçəsini toxunmaq istəyirəm. Budakı diş daşlarının məndə olması genetikdir mifidir. Yəni genetik nə mənada genetik? əslində bizim genimizdə deyil. Bu bizim fiziologiyamızın bir prosesidir, bir təbii bir prosesdir. Yəni bu olmazsa olmaz da hər kəsdə. Bunun sadə qarşısının alınması gigiyenanın professional olmasıdır. Yəni bir insanda diş daşı yaranırsa, bu o deməkdir ki, bunda ağız boşluğunda qüsur var dişlərində və ya da ki e, nə isə. Təbii ki, e, bəzi pasiyentlərdə tükürəcək tərkibinin e, fermentlərin daha zəngin olması və yaxud tükürjəyin daha çox ifraz olunması ağız boşluğunda spesifik olaraq təbii ki bu bəzi pasiyentlərdə var. Onlarda daha sıx görülür və daha kütləli şəkildə bu baş verir. Amma bu genetikayla filan əlaqəsi yoxdur. Sadə bunun professional təmizliyə ehtiyacı var ki, bunu da biz riayət etməliyik. Bu bizim bir rutinimiz, bir vəzifəmiz olmalıdır. Bir də belə bir şey var ki, hər hansı qidaların daha çox diş taşı yaratdığı məsələsi var burada təbii şəkildə tərkibində mineralların, duzların daha çox olduğu içkilər və yeyəcəklər məsələn, süd məhsulları məsələn, bu günkü gün diyetə saxlayan xanımlar və bəylərdə artıq bu belə deyək ki, bir mod olubdur. Məsələn, yağsız kəsmikdən istifadə etmək, bu kimi şeylər daha çox diş ərpə və diş daşı yaratmaq üçün səbəblərdir ki, əgər professional gigiyenamız varsa bunun heç bir qorxusu yoxdur. Sadəcə bu da professional olmayan təmizliyi olan pasiyentlədə və ya olmayanlarda bu qidalar daha çox istifadə olunduğu zaman daha çox çöküntü və diş daşlarına səbəb olur. Bir də bir məsələ var, dişlərin boyanması, sanki diş deyil də, diş daşı deyil də, sadəcə dişlərin rənglənməsinə aid olan məsələlər var. Bu diş daşı e, sinfinə aid deyil. E, Ruscada nalot dediyimiz, Azərbaycanda da kirəc dediyimiz məsələlərdir, hansı ki, dişlərin boynəsi qara ləkələrin xətlərin olması olur. Görsənir və bu da dişdə xoşa gəlməyən bir görüntü yaradır. Bunu yaradan səbəblər tütün məmulatlarının istifadəsi, çaydan və kofədən dozundan və aşırı olaraq tükətilməsi, istifadə olunması səbəb olur. Spesifik olaraq bəzi elə bir patient var ki, hər hansı bir qidanı sevir. Bu ola bilər məsəl üçün tərkibində boyayıcı maddələrin çox olduğu şirniyatlar, içəcəklər, yeyəcəklər ola bilər ki, Bu da dişlər üzərində az da olsa diş ərfə və diş daşları varsa, onlarda daha sürətli bir rənglənməyə səbəb olur. Bunun da təbii ki, təmizliyi yenə professionaldır. Klinik şəraitdə dişi bəyəzaltmaq üçün məyan avadanlıqların və alətlərin vasitəsilə təmizlənə bilər. Xülasə, diş daşları və onların təmizliyi ilə bağlı qısaca bir də sonda önəyə biləcəyiniz bir məsləhət verim ki, ümumiyyətcə statistika bunu göstərir ki, hər bir pasiyent həkim müayinəsindən, stomatoloq müayinəsi 6 aydan bir minimum getməlidir. Heç olmasa bunu tənbəllik etsək, biraz iş qrafikimizdə sıx olsa, vaxtımız zamanımız azdolsa, ildə çəm olsa bir dəfə gərək. Çünki elə patientlər gəlir ki, müraciət eləyir ki, illərdir diş daşlarını təmizlətməyibdi. Çox böyükdir diş daşlarının yığılması və bunun da gətirdiyi damaq, diş əti xəstəlikləri var. Tövsiyəm budur ki, professional gigiyenalar olsun. Professional tərzdə dişlərini fırçalasınlar. Fırça iki cür olsun, həm sərt, həm yumşaq. Saxt fırçalardan axşam yuxudan qabaq yat, yatmamışdan öncə dişləri fırçalasınlar. Yumuşaq qida, e, fırça ilə isə səhər qidalandıqdan sonra dişlərini fırçalasınlar. Bəzi filmlərə və reklamlara baxaraq bizdə çox yanlış bir vərdiş əmələ gəlib. Biz gecə dişimizi yuyub yatıb səhər yuxudan oyandığımız zaman, əli üzümüzü yuduğumuz zaman dişlərimizi fırçalayırıq. Bu çox yanlış bir vərdişdir. Təbii ki, biz bir çox şeyi vizual olaraq və ya da qulaqdan və ya gözdən aldığımız informasiya ilə həyatımızda verdik halına keçirik. Bu çox yanlış bir şeydir. Axşam yuxudan qabaq yuyub, səhər qidalandıqdan sonra dişlərimizi yuyub sosial həyatımıza yetməliyik və bir də olmazsa olmaz diş arası diş iplərindən mütləq istifadə eləyin. Çünki bu günki istifadə etdiyimiz yumşaq qidaların diş aralarına dolması və o diş aralarına dolan qidaları diş fırçası ilə təmizləmək fırçanın müktədir, yəni qadirliyində deyil. Mütləq diş iplərindən istifadə eləyin və bir də ən önəmli dil təmizləyici vasitələrdən mütləq istifadə edin, olmazsa olmanız olmazınız olsun. Dişlərimizi fırçalayırıq, amma dilimizi unuduruq. Dilimizin üzərində də bilirsiniz, çox nahamar bir hissə var. Çox da detalə girmək istəmirəm. Dil fırçaları var, onlardan da istifadə edərək ağız boşluğunuzun sağlamlığını təmin eləyin. İlk öncə həkimə başvurun, həkim siz üçün professional ağız гиенасын təmin etsin. Siz də bu sadaladığım bütün vasitələrlə ağız boşluğunun гиенаsını tam formada saxlayın. Ağız boşluğumuz təmiz olarsa, ağız boşluğunuza və dişinizə diqqətli olarsanızsa sağlam olarsınız. Sizin bütün mədə-bağırsaq traktınız, həzm sistemləriniz çox gözəl işləyəcək. Bunun yanında sizin sinir sisteminiz də bu alqoritmlə müəyyən qədər təsirlənəcək. Detallı çox şey danışa bilərəm xəstəliklər haqqında ümumən, amma ağız boşluğunun sağlamlığı bizim bütün bədənimizin qapısı və sağlamlığının ilkin mərhələsidir. Hər birinizə buğuşda uğurlar arzu edirəm.